Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Laçın rayonunda üzərinə qaya parçası düşməsi nəticəsində şəhid olan hərbi qulluqçumuz Əliyev Tahir Çingiz oğlu dəfin edilib. Baku WS Oxu Aza istinadən xəbər verir ki, o Yeni Gün kənd qəbrəstanlığında torpağa tapşırılıb. Azərbaycan ordusunun Laçın rayonunda üzərinə qaya parçası düşməsi nəticəsində şəhid olan hərbi qulluqçusu 2002-ci il təvəllüdlü Əliyev Tahir Çingiz oğlu ilə vida mərasimi başlayıb. Report Qərb Bürosunun məlumatına görə, mərasim şəhidin Axıstafa rayon Xətai kəndində yaşayan ailəsinin evində keçirilir. Mərasimdə şəhidin ailə üzvləri ilə yanaşı, dostları, yaxınları, hüquq mühafizə orqanlarının əməkdaşları, rəsmi şəxslər və ictimaiyyət nümayəndələri iştirak edirlər. Vida mərasimi başa çatdıqdan sonra şəhidin cənazəsi Yeni Gün kənd qəbrəstanlığında olan şəhidlər xiyabanında torpağa tapşırılacaq. Allah rəhmət eləsin.